Əsgər məktubları gələndə evə, yedirib özünü dəcəl uşaqlar, əsgər anasındanmış doluğumlar. Gəlib yığışarlar yaxın uşaqlar, bacılar tez düşcə üstünə cumar. O dəm ev eşiyə düşər toy düyün, dönər göyərçinə əsgər kağızı, düşər məhəlliyə düşər haray ün, xəlvət nişanlayar ona bir qızı. İntizar ürəkdə tutanmaz qərar, əsgər məktubları sevinç nur ələr, fikirlər artlayar, xəyallar arar, sevən ürəklərdən nə keçər, nələr. Sevgi cığırına düşər izləri, çıxarlar sadiqlik sınaqlarından, sevincdən qızların dolar gözləri, vücudu su içər yanaqlarından. İsti nəfəsi ilə vüsala qədər ayrılıq qovrular ürəklərində. Arzular dil açar, gen düşər kədər, alışar göylərin küləklərində. Eşq sətirlərini qəlbində tutub, vətənin yolunda canından keçər. Qızlardan əsgərə hər gedən məktub, vətənə sevgini səfərbər edər. Vətənə sevgini səfərbər edər.